Latin Amerikasının məşhur narkotik gruplarından birinə rəhbərlik edən Cesar Ortiz Paraguaydakı yüksək rejimli həbsxanadan qaçıb. Unikal xəbər verir ki, Ortiz'in mayın 29-da ölkənin paytaxtı Asunsondakı məşhur Tacumbi Milli Həbsxanasından qadın paltarı geyinərək azadlığa çıxmağı bacarıb. Çox keçməyə ki, narkobara həbsxanı bir neçə küçə aralıda yaxalanıb. Paraguay səlahiyyətləri Ortiz'in həbsxanadan qaçma görüntüsünü paylaşıb. Görüntülərdə onun yubka və kofta ilə yanaşı, dırnaqlarına ağ dırnaq boyası sürdüyü, saxta kirpiklər və parik taxtlığı və üzünə makyaj etdiyi də əks olunub. Ortiz tutulduqdan sonra Asunsiondan 32 mil məsafədə yerləşən Emboscada Milli Həbsxanasına aparılıb. Polis Ortiz'in qaçmasına kömək etdiyi iddia edilən daha 3 nəfəri də həbs edib.